daxili araşdırma aparın. İnsanlar öz işlərini görməyiblər. Nöqsanlarla işi görən şəxslərin adları ilə bir siyahını mənim masama qoyun. Bu dəliklər, qum, daşlar üzündən insanlar qəza keçirirlər. 2016-cı il parlament seçkiləri zamanı mən özüm də Qeqarkunik rayonunda Qumudbatdan qəza keçirdim. Ermənistanda yol təmirinin keyfiyyəti biabürçü dərəcədə aşağıdır. Bunu Ermənistan hökumətinin avqustun 11-də keçirilən iclasında Respublikanın baş naziri Nikol Paşinyan deyib. O qeyd edib ki, son vaxtlar avtomobillə ölkəni gəzərkən buna əmin olub. Qar yağanda yol istismar şirkətləri təmizlik işləri aparır, bəs yağış yağanda? Yağış suları yola tökülür və hamı deyəsən bu suları təmizləyəcək daha konstruktiv yağış gözləyir. Yağış, qar yağmasa heç kim bu yolları təmizləmək istəmir. Hökumətin qərarına əsasən söz gedən şirkətlər hava şəraitindən asılı olmayaraq hər gün bütün uzunluğu boyunca yolların hərəkət hissələrini süpürməlidirlər, Paşinyan əsəbi halda bildirib. Onun sözlərinə görə digər problem 70-ci illərdən bəri dəyişməyən yol nişanlarıdır. Bu nişanlar ən azı mənim yaşımdadır. Həmçinin də xidmətçi şirkətini aradan qaldırmağa borclu olduğu yolda yaranan çuxurlar və çatlar. Dilicani-Civan yolunda hər kilometrdə çuxurlar olur. Bunu kim təmir edəcək? Ölkənin baş naziri niyə bu haqqda danışmalıdır? Bu o deməkdir ki, bəzi insanlar ümumiyyətlə öz işlərini görmürlər, deyə nazirlər kabinetinin rəhbəri deyib. Öz növbəsində Ermənistanın ərazi idarəçiliyi və infrastruktur naziri Qennsanyan hər şeyin keçmiş hakimiyyətin dövründə necə olduğunu xatırladaraq özünə haqq qazandırmağa çalışıb. Ancaq Paşinyan nazirin çıxışını bitirməsinə imkan verməyib.